əziz sevarlər bu günkü mövcumuz düzbucaqlı koordinat sistemi düzbucaqlı koordinat sistemi hər hansı iki ədəd oxunun hesablama başlanğıcından bir-birinə perpendikulyar şəkildə verilməsilə alınır düzbucaqlı koordinat sistemimizdə üfüqi oxumuz x oxumuz şaquli oxumuz y oxumuzdur X oxumuzun və Y oxumuzun hər hansı qiymətlərindən əmələ gələn nöqtələrimiz var. Koordinat sistemində bölüdüyü 4 hissəyə rüblər adlanır. Yəni 1-ci rüb, 2-ci rüb, 3-cü rüb, 4-cü rüb. Rüblərimiz saha dəqiqəbənə xəttis istiqamətində işarələnir. 1-ci rübdə x-in qiyməti müsbət, y-in qiyməti müsbət. 2-ci rübdə y-in qiyməti müsbət, x-in qiyməti mənfi. 3-cü rübdə x-in və y-in hər ikisinin qiyməti mənfi. 4-cü x-in qiyməti mənfi, x-in qiyməti isə müsbətdir. Koordinat sistemində verilən hər hansı bir nöqtəyə 2 nöqtə uyğun gəlir. Yəni A nöqtəsinin koordinatları x nöqtəsində 2, y nöqtəsində 1 şəklində götürülür. Biz bunları yazdığımız zamansa birinci x-i, ikinci isə y-i yazmaq lazımdır. Yəni A nöqtəsinin koordinatları 2 Bir şəkildə qeyd edək. Verilən nöqtənin koordinatları hər hansı bir aralıqda deyil də sıfırla y oxu üzərində yaxud x oxu üzərində qeyd oluna bilər. Y oxu üzərində yaxud x oxu üzərində olduqda bu nöqtənin koordinatları necə olmalıdır? Y oxu üzərində yerləşdikdə y-nin 2 olduğu halda x-inə baxırıq ki, 0 nöqtəsində kəsir, yaxud əksinə. X, x oxu üzərində yerləşdikdə x-in 2 nöqtəsində kəsir halda y-ə baxırıq ki, 0 nöqtəsində kəsir. Bu zamansa B nöqtəsinin koordinatlarını hər zaman birinci x-i yazdığımıza görə 0 2 götürəcəyik, ikinci y-i yazırıq. C nöqtəsinin koordinatları isə x-i 2, y-i isə 0 olduğuna görə bucurl yazılacaq. B nöqtəsinin koordinatları 0 2, C nöqtəsinin koordinatları isə 2. Biz digər adlarına baxsaq, x oxuna ox oxu da deyilir, apsis də de deyilir. Sərbəst dəyişənlər və ya funksiyanın arqument adlandırılabilir. y-ə isə or O, y y-əyri kox əslə dəyişən funksiyanın qiymətlərini də azandıra bilərik. y-yə biz f(x) variantında da deyə bilərik y = f(x) şəklində verilə bilər. f(x) j(x) formasında verilə bilər. bilər. x-in ala biləcəyi qiymətlərimiz funksiyanın təyin oblastıdır. Yəni -tə x qiymətləri təyin edir, y isə uyğun qiymətlər alır. Ona görə də y-nin aldığı qiymətlər isə qiymətlər oblastı adlanır. Düzbucaqlı koordinat sistemində ümumiyyətlə biz funksiyaları üç üsulla veririk cədvəl usuludur ki, x-in hər bir qiymətinə y-nin müəyyən bir qiyməti uyğun gəlir. Qrafik usuldur ki, hər hansı bir funksiyanın qrafikini quraraq biz onu göstərə bilərik və ya həm də analitik usuldur ki, buna da biz düstur usulu veririk, y = 3x + 5 və ya y = 2x - 8 şəklində verilə bilər.